İtalyan rayonunun igid şəhidi Vüsal Şəfioğlu Cəfərovun əziz xatirəsinə müəllif Raziyə Kamil qızı. İlk çağırışda hay verdim vətənə. Qarabağ vətən oldu sənə. Mənfur düşmən necə qıydı sənə. Vətənə qurbanım Vüsal balam. Ananın qara saçları ağardı. Fələk səni nə tez məndən ayırdı. Fəxr edirəm deyə atan haykırdı. Kəfəni al bayraq Vüsal balam. Dəniz arzuları xəyalda qaldı. Ayxanı vətənə əmanət etdi. Atanın qəhrəman oğlusan. Bugün ehtiramla anırıq səni. Şəhadətin mübarək Vüsal balam. Kamil qızı dərdimi al qələmə. Kamil qızı dərdimi al qələmə. Şeirinlə sus həp yanan bu qəlbimə. Bir xatirə qalsın məndən icidimə. Üç rəngli bayrağa bükülən Vüsal balam. Üç rəngli bayrağa bükülən Vüsal balam. Salyan rayonu Xələt kəndi şəhidlər xiyabanı. Allah şəhidlərimizin məkanının cənnət məqamlarını uca etsin. Bugün torpaqlarımızın ərazi bütövlüyü uğrunda şəhadətə yüksələn qəhrəman igid oğullarımızdan biri olan Vüsal Şəfioğlu Cəfərovun anım günüdür, şəhadətə yüksəldiyi gündür. Şəhadətin mübarək olsun şəhidim. Qələbə zəfərini Azərbaycana yaşadan igid qəhrəman oğullar, hər birinizin ruhu qarşısında dərin ehtiramla baş əyirik. Vətən sağ olsun. Üç rəngli bayraqlar uğrunda Vüsal kimi qəhrəman oğullarımız ölümün gözünə ölümsüz baxaraq bir qəhrəmana çevrildilər. Ərazi bütövlüyümüz uğrunda ana qucağından isti vətən torpağını seçdilər. Allah məkanlarını cənnət eləsin. Ailələrinə, doğmalarına, yaxınlarına səbir diləyək. Məqamları uca olsun inşallah. Dəyərli izləyicilərimiz, biz hal-hazırda Salyan rayonu Xələt kəndindəyik. Cəfərovlar ailəsindəyik. Cəfərovlar ailəsinin igid qəhrəman oğlu. Bugün Vüsal Cəfərovun şəhadətə yüksəldiyi gündür. Şəhadətim mübarək olsun. Zəfər şəhidim. Məqamım uca olsun. Zəfər şəhidim. Qələbə şəhidim. Bugün ailəmizə dəstək olmaq üçün Neftçala rayonundan məzarsız qəhrəmanımız Rövkən Ağamaliyevin atası Baloğlan müəllim də istədi ki, anaya, ataya dəstək olsun, Ayxan balamızın yanında olsun. Elə istəyərik ki, Baloğlan müəllim də öz ürək sözlərini sizlərə çatdırsın. Buyurun, Baloğlan müəllim. Çox sağ olun, Qazi xanım. Bugün mən özümə borc bildim ki, hələ bu ataya mənəvi dayaq olaq. Bizim ehtiyacımız bundandır. Və Ayxan balama söz vermişdim ki, onun atasının əksi olan zamanı göstərən saha. Bu zamanı göstərir. Bayaq dedim. Bu elə bir şeydir ki, 100 il bundan sonra da yadda qalacaq. Ayxan, mən sənə öpürəm ki, baba sənə öpsün dinə. Və bu sayın sənə hədiyə verirəm. Gətirəm qoluva. Ay, sən böyük kişi ol. Ata layiq, qeyrətli oğul ol. Mənim məqsədim odur ki, müəllim. Buyurun. Mən gənclərin hər vətənvəri ruhunda xəbi olmasına mənim platformam. Bizimlə belə olmuşam, nə olmuşam, nə olmuşam. Ona görə də arzu edirəm ki, bu saat ona zamanı unutdursun, gələcəyə yaxşı aparsın. Bu bizim gələcəksin. Gələcəksin. Bugünsün deyil. Bir sahada olmayan tez saat alır, qızıldan gümüşdən ona bax salır. Ey insan fikirlərdir, ömür azarı. Biz həyatımızı borcluq olaraq. Bəli, bu günləri mən öz havalıq vurdum elə çox. Bu da bundan da mənim nəvələrimi, yox, estağfurullah, nəticələrimin biridir. Mən əminəm ki, bu ümumiyyətlə şəhidələrə bir olmalıdır. Biz xeyirdə şəhərdə bir olmalıyıq. Bizim ehtiyacımız nədədir? Bir yaq dedim. Allah bütün şəhidələrinə səbir etsin, çiməni qarşı. Allah sizləri var eləsin. Ben Baloğlan, sənə bir qardaş olan Baloğlan. Mən buna həm əmiyəm, həm dayım, həm babam. Çox sağ olun. Sağ olun, biz də kəndimiz adından sizə söz veririk ki, Allah razı olsun. Ayxan balamızın vətənə layiqli övlad olmasını ötürü məktəb kollektivi olaraq çalışacaq. Həmişə şahid bilər ki, bizim məktəbimiz həmişə çalışır. Sağ olun, gəldiyinizə görə təşəkkür edirik. Sizlərə təşəkkür edirik. Ana, sizə təşəkkür edirəm. Atalar, sizə təşəkkür edirəm ki, belə qəhrəman oğullar düzətdiniz. Siz vətənimiz üçün, bizlər üçün, Ayxanların
gələcəkdə firavan yaşaması üçün misal kimi igid oğullarımız canlarını fəda etdilər. Vətən sağ olsun, millətimiz, ordumuz sağ olsun, güc birliklədir. Biz sizlərə səbir diləyirik. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Mən sizə təşəkkür edirəm. Sizlərə təşəkkür edirəm. Təşəkkür edirəm. Allah sizə razı olsun. Mən oğulların duyuşadınız. Sizə və ölkəmizə, Azərbaycanımıza sülhü gətirən bu oğullar daim yaşasın. Sağ olun. Onlar sülhü gətirdilər. Həm namanlığı. Ebediyyəti getirdiler. İnşallah ki onlar ebedi yaşayalar. Benim misalım Füzuli'den Şuşa'ya kadar demişim. Ben onda da demişim. İndi de misalıma deyelim ki, seninle fark edilir. Kahraman olur. Sizinle fark edilir. Kahraman baladan. Dünya durdukça onlar yaşayacak. Biz öyle gireceğiz. Ama onlar yaşayacaklar. Ruhları şad olsun. Sizlerle fark edilir. Sağ olun. Sağ olun. Var olun. Sağ olun. Siz. Gelip şükür Allah'a. Benim oğlum indi de deyir ki, eğer muharebe başlasa, mən yenə ön sıralara gedərəm. Bizim evlatlarımız belədir. Mən 3000 yox, 3000 demirəm. 3000 bu müharibədə oğullarımız şəhid olur. 30 mindən çox şəhidimiz var. Azərbaycanın 88-ci ildən üzü bu yana 30 mindən çoxdur şəhidi. Mən o şəhidlərim, mən indiyə qədər heç kimsənin qarşısında o sözü deməmişəm. Amma mən şəhidlərin qarşısında baş əyirəm. Sözün əsl mənasında. Bir oğlumla yox, Azərbaycanın bütünlüyü də şəhidləri ilə qürur duyuram. Bilmirəm, mənim oğlumun haqqında uzun uzadı o qədər danışaram ki, amma tək mənim oğlum şəhiddir. Ona görə də mən ümumi şəhidlərin haqqında deyirəm. Amma bir oğlumun haqqında onu deyə bilərəm ki, oğlum haqqın bizə həlal eləsin. Çünki o bizə haqqın halal eləməsə, bizim yaşamağımız onun bircə o haqqın ki bizə halal eləsin. Oğlumdan tək bir hiss etmədim. Mən onun sağlığında ona deyə bilmədim. Hər gün halallıq istər bizdən. Hər gün ana haqqızı halal edin. Amma mən oğluma ömrü boyu o peşmançılığına yaşayacağım ki, bircə kəlmə deyirdim ki, Vüsal, sən də haqqı bizə halal elə. O qaldı ürəyimdə. Amma belə mən oğlumun haqqından sadəcə qürurla danışa bilərəm. Şəhid anası olmağımla fəxr edirəm. Çünki 80 milyonluq bir xalq, biz Azərbaycanlılar dünyanın hər yerində var. Biz çox böyük bir millət xalqıq. 80 milyonun içində bir nəfər olmaq qürur verir insana, amma ağır da verir. İnanın ki, çox ağırdır. Xoş gəlmişsiniz, mən bunu əvvəldən deməliydim. Unutdum, bağışlayın. Çünki mən bayaq da dedim, şəhid anası olmaq çox asan bir şeydir, çox çətindir. İnsan cümlələri qura bilmir. Başqasının evində bilirlər şəhid anaları. Mən uzun uzadır, danışa bilirəm. Amma bu gün mənim ocağımdadır. O çətindir mənim üçün. Razıyə xanım, sizə sonsuz təşəkkür edirəm. Minnətdarım sizə hər vaxtı şəhid anaların yanında olduğuza görə, şəhid atalarının, şəhid bazı qardaşların, şəhid övladlarına dəyər verdiyinizə görə sizə şəxsən təşəkkür edirəm. Yaxşı ki, varsınız. Yaxşı ki, Azərbaycan xalqının hələ də belə qeyrətli övladları var. Fərqi yoxdur, oğul olsun, qız olsun. Siz qeyrətli qızlarsınız Azərbaycanın. Sizi ilə qürur duyuram mən. Sizi tanıdığıma görə çox şadam, həqiqətən. Allah sizə səbir versin, dözəm versin. Birindən biraz da artıq vaxtı Raziyə xanımı tanıyıram. Bacı olmuşum, biz bir-birimizlə Raziyə bacı danışıram da belə. Məktəbdə davam eləyir, vətən torpağında bitir. Torpaq qanla yoğulursa vətən olar, su ilə yoğulursa torpaq çamur olar. Allah təala bütün şəhid analarına səbr et ailəsin. Allah təala bütün şəhidlərimizi Kərbəla şəhidləri ilə, İmam Hüseynlə məşhur eləsin. Allah təala onların şəhadətindən axirətdə bizim də payımıza düşəni versin, arzu edəyik xanımlar. Allah təala bugünkü günlər xatirinə bir kərə qalxan bayraq bir kərə enməz deyək şüarı ilə Allah Taala yenə də deyirəm o bayrağımızı həmişə yüksəklərdə qaldırsın. Bir üç simvol var bayrağımızın xanımlar. Üç simvolu. Yaşıl İslamçılıq İmam Həsənin xələtinin rəngi. Qırmızı müasirlik, göy türkçülük. Allah Taala o üç simvolu özlərində birləşdirib, bir qəlbdə birləşdirdilər bu şəhidlərimiz. Allah Taala bugünkü günlər xatirinə, onların tökülən qanları xatirinə bundan sonra xalqımızı, millətimizi şəhid xəbərləri ilə yad etməsin xanımlar. Allah Taala yenə də deyirəm bugünkü günlər xatirinə bütün şəhid analarına xanım Zeynəb səbrindən versin. Din İslam
yenə də deyirəm, paşılıq bu bizim əlimizdədir xanımlar. Onu qorumaq bizim əlimizdədir. Şəhidlər ölmür dedi Allah Taala. Bismillahirrahmanirrahim deyirik. Hər kəsə minnətdaram. Ümumiyyətlə mənim 2 ildir gecəm də gündüzüm də bir əldədir. Sağ ol. 4-5 ay xəstəxanalarda gizlənmişəm, sadəcə gizlənmişəm, ömür elə keçsin deyə. Qorxmuşam evə gəlməkdən. Sonra mənim, neçə ildir mənim həkimim, Rəşid doktor, ona da buradan təşəkkür edirəm. Rəşid doktorun məsləhəti ilə mən Narınc Psixologiya Mərkəzinə getdim. Orada müalicə almışam. Mən bunu hər dəfə özlərinə demişəm, amma burada insanların, kütlərin qarşısında demək istəyirəm. Narınc xanım, sizə təşəkkür edirəm. Aytəkin xanım, sizə təşəkkür edirəm. Allah razı olsun. Hər gün mən kabinetə girən kimi, salfetkası məndən qabaq çəkib yanına qoyan Zövrə xanım, sizə təşəkkür edirəm. Raqilə xanıma, Çinarə xanıma, bu gözəl qızınıza adını unutdum. Allah can sağlığı olsun. Hər bir üzə təşəkkür edirəm. Bir də mən 2 ildir bütün şəhid analarının yanında daim gecə gündüz soğuq hissi bilmir. Raziyə xanım, sizə təşəkkür edirəm. Allah sağ olun. Şəhid anaları, sizə təşəkkür edirəm. Səbir versin. Bu gündə gəldiniz, mən tək qalmadım. Sizi bir-birinizə tanıtdıran balalarınız. Sizin balalarınız canın qurban. Bir-birinə qardaş olan balalarınız. Bu gündə gəlmirlər, şəhidlər belə gəlməyəcəklər. Onlar oyanmırlar, gəlmirlər. Bir də mən burada Vüsalın sinif rəhbərinə, həm də Vüsalın xətrin çox istəyən, Vüsala ikinci ana olan Vüsalın müəlliməsinə, Tamilla müəllim, sizə təşəkkür edirəm. Allah can sağlığı versin. Vüsala mən xatirə kitabı yazırdım, bunu buradan deyirəm. Orada bir insanın cəsarəti çatmadı o kitaba ürək sözün yazsın. Tamilla müəllim, sizə böyük təşəkkür edirəm. Minnətdaram sizə. Mən bir dəfə demişəm hər kəsin yanında, əvvəllər bu sözü deməkdən utanırdım, amma indi utanmıram. Çünki o mənim günahımdır. Mən oxumaq bilmirəm, yazmaq bilmirəm. Mən hər dəfə yazanda istəyirdim ki, Vüsalla mənim aramda sir qalsın, pünhan olsun bu, məndən sonra oxusun o kitab. Olmadı, onu da yarım qoydum. Çünki mən elə insanam ki, istəyirəm bir şey eləyəcəmsə özüm eləyim. Kiməsə yazdırmaq istəmədim. Bir gün əlmə keçdi o kitab. Həriflədim, gördüm, anlaya bilmirəm. Firəngiz, gəl gör Tamilla müəllim bura nə yazdım. 2 gün mənə demədi, 2 gün ağladı. 2 gündən sonra təkrar mənə oxudu dedim, amma Tamilla müəllim ancaq evladı haqqında bunu deyə bilər. Tamilla müəllim, sizə təşəkkür edirəm. Həqiqətən, sağ olun. Hamuza təşəkkür edirəm. Bilirəm ki, bu məclisə bu sözləri demək. Bəlkə gələcəksiniz evlərinizdə qəribə olacaq. Başqa göz görünəcək, şəhidin anası belə. Amma indi burdasınız, indi hamuz bir-birinizin yanındasınız. Hamuza bir-birinizin yanında təşəkkür edirəm. Sağ olun. Gələn ayaqlarınız var. Allahdan sağ olun. Hər gün üzrə razı olsun. Çox sağ olun. Allah kömək olsun. Nə yaxşı ki, siz varsınız. Bəli, baş əyirir. Analar qarşısında baş əyirir. Həyatım boyu baş əyirir. Hər dəfə o yolu keçib gedəndə mən orada ayaq saxlamışam. Bəlkə 20 dəfə o şəkildə qarşısında baş əyirir. Özüm o şəkildə keçirəm. Bir həyat üçün. Bir sağlıq üçün. Bir sağlıq üçün. Hər kəs dayağını itirən cəmi şəhid analarını qarşısında baş əyirir. Yenə deyirəm, hər zaman yanınızdayıq, hər zaman sizə dəstəyik, nə vaxt, nə vaxt. Allah sizə razı olsun. Bir zənginiz yetər, bir müraciətiniz yetər. Öpürük hamınızı. Sağ olun.